Fantan muncuqlar yenidən gəldi. Həm bitən rənglər, həm də yeni rənglər. Baxın, 8 milli akril bitmişdi, bu gəlib. Sonra 8 milli xamilyon gəlib. 8 milli sadə qara. 10 milli xamilyon. Sonra 8 milli sadə boz. Sonra bu ən çox soruşulan 8 milli krem rəng. Sonra 8 milli yasəmən rəng. Sonra belə kristal formalı. Həm korичневый rəngidir, həm də belə yasəməni. İki rəngi də 8 millidir. Sonra 10 milli belə sadə. Ondan sonra korичневый, bir də mavi 8 milli. Yaşıl göy 8 milli, 10 milli akril. Sonra baxın, 2 dənə belə xamilyon var. Sonra boz və göy. Sonra bu formada xamilyonlar. Ha, köhnə məhsullarda var. Mağazamızda var. Yaxınlaşıb əldə edə bilərsiniz və yaxud da onlayn şəkildə sifariş edə bilərsiniz.